2016-cı ildə ölkə üzrə 288 nəfər Qarabağ müharibəsi əhli və şəhid ailəsi mənzillə təmin olub. 2017-ci ildə isə bu kateqoriyadan olan ailələrə ilk mənzillər Lənkəranda verilib. Hazırda ölkənin digər bölgələrində də yaşayış evlərinin inşası davam etdirilir. 1994-cü ildə şəhid olan Rövşən Abdullayevin ailəsi də Lənkəranda evlə təmin olunan ailələr arasındadır. Hər cür şəraitə malik fərdi evin açarları şəhidin anası Tamara Abdullayevaya təqdim edildi. Dövlət tərəfindən onlara göstərilən diqqət və qayğını yüksək qiymətləndirən şəhid anası yaradılan şəraitdən razılıqla danışdı. Bir şəhid anası kimi unutmur məni, mənə ev veribdi, şərait qurumam üçün hər bir şeydə içində var idi, razıyam. Təklif bizim torpağımız düşman tapdağının altından azad olsun. Rövşən Abdullayevin ailəsi ilə yanaşı Lənkəranda yaşayan daha 8 şəhid ailəsi də Qarabağ müharibəsi əlili yeni mənzillərlə təmin olundu. Fərdi yaşayış evlərinin hər biri 3 otaqdan ibarətdir. Burada müasir yaşam tələblərinə uyğun hər cür şərait yaradılıb. Rayonda bu kateqoriyadan olan ailələrin mənzil şəraitinin yaxşılaşdırılması istiqamətində artıcıl tədbirlər görülür. 1 yanvar 2014-cü il tarixədək Lənkəran rayon icra hakimiyyətində 98 nəfər bu təbəqədən olan şəxs qeydiyyata alınmışdır. Onlardan 9 nəfəri hal-hazırda fərdi evlərlə təmin olunur. 2009-cu ildə Lənkəran rayonunda 66 mənzilli yaşayış binası və 3 fərdi ev istifadəyə verilibdir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən həyata keçirilən layihəyə uyğun olaraq Lənkəran rayonunda Qarabağ müharibəsi əlilləri və şəhid ailələri üçün daha 4 fərdi yaşayış evinin tikilməsi planlaşdırılır. Hikmət Əliyev, İldəniz Qurbanov, Təranə İzzətzadə, Xəbərlər.